baş ağrıları, baş gecələmələr, qulaqlarda olan küylər, xroniki və kəskin beyin qan dövranı pozuntuları, işemik və hemoragik insultlar, parkinsonizm xəstəliyi, buna el arasında əsmə xəstəliyi də deyilir, Alzheimer xəstəliyi, boyun, kürək, bel ağrıları, miyazitlər, osteoxondroz, protruziya və yırtıqlar, üsinin nevriti, nevralgiyalar, udma aktının pozulması, koordinasiya pozuntusu, qıcıqlanmış bağırsaq sindromu, narahat ayaq sindromu, gecə və gündüz enurezləri, əsəblə əlaqədar olan iştahsızlıq və yaxud da ki, çox yemə, əsəblə əlaqədar olan qaşıntılar, əsəblə əlaqədar olan kəkələmə və yaxud da ki, tiklər. Bu kimi narahatçılıqlardan şikayətiniz varsa, mütləq nevropatoloqa müraciət edin. Bilin ki, vaxtında qoyulan diaqnoz müalicənin 50% deməkdir. Baş ağrısı bu xoşa gəlməz hissiyatın hər bir insanın həyatında heç olmaya bir dəfə olmasını heç kim deyə bilməz ki, təsadüf etməyib. Ancaq baş ağrısı həftədə 2 dəfədən artıq ağrıyırsa, mütləq nevropatoloqa müraciət etmək lazımdır. Bilmək lazımdır ki, bu dəqiqə son məlumatlardan, yəni bütün dünya alimlərinin tədqiqatlarından belə məlum olur ki, baş ağrısı 40-a qədər xəstəliyin tək bir aparıcı simptomu ola bilər. Yəni ki, bu hansı bir xəstəliklərdə baş ağrısı təsadüf oluna bilər. Yəni ki, və xroniki və kəskin beyin qan dövranının pozuntularında, yəni ola bilər ki, xəstədə heç bir əlamət müşahidə olunmasın, tək bir qəfləti olaraq kəskin baş ağrıları, yəni heç bir ağrı kəsiciyə tabi olmayan baş ağrıları müşahidə olunsun və sonradan hansısa bir əlamətlər, məsəl üçün üzdə keyləşmə, əllərdə keyləşmə, ayaqlarda zəiflik kimi əlamətlər və sonradan ona qoşula bilər, ürək bulanma, qusma kimi bir əlamətlər. Ancaq ilkin olaraq başlanğıcda tək bir aparıcı simptomu kimi baş ağrısı müşahidə oluna bilər. Yəni, baş beynin travmatik zədələmələrində, xroniki və kəskin travmalarda ola bilər. Ola bilər ki, xəstədə bir neçə il öncə, bir neçə ay öncə travma zədəsi alsın hər hansısa bir nahiyədə və müəyyən bir vaxtdan sonra baş ağrıları müşahidə olunsun və bu kimi hallarda da baş ağrısı müşahidə oluna bilər. Yəni, onkoloji xəstəliklərdə baş ağrısının həcmli törəmələrində baş ağrısı tək bir aparıcı simptom kimi müşahidə oluna bilər. Epilepsiya xəstəliyinin özündə. Yəni ki, epileptik tutmalar bir vaxt ki, hər xəstədə bayılma oldu, yıxıldı, yəni qıc olma müşahidə olundu. Bunu hamı bilir ki, yəni ki, bu halların olması müşahidə olunur. Ancaq çox zaman hallarda xüsusilə orta məktəb yaşlarında, yəni uşaqlarda baş ağrıları, davamlı baş ağrıları müşahidə olunur. Hər gün uşaq evə gəlir, valideynlər belə düşünürlər ki, yəni bu uşaq yəqin ki, ya dərsdən yorulub, ya da ki, bir məktəbə getmək istəmir kimi, ya tez yorulma halları kimi ki, müşahidə olunur. Ancaq belə deyil, müayinə zamanı müşahidə olunur ki, bu uşaqda epileptik ocaq var və bu epileptik ocağın aktivləşməsi zamanı tək bir aparıcı simptom ola bilər ki, baş ağrısı müşahidə olunsun. Yəni, bundan başqa baş beynin başqa xəstəliklərində, beyin qan dövran xroniki pozuntularında müşahidə oluna bilər. Yəni, boyun fəqrələrinin problemlərində çox zaman, yəni bu sanki bir kaska altında gizlənir, boyun fəqrələrində olan bir problemlər, xəstə uzun müddət başım ağrıyır deyib də dəfələrlə nevropatoloqlara müraciət edir, görür ki, bir effekt alınmır, yəni başqa sahənin həkimlərinə müraciət edir və heç zaman bunda müşahidə olunmur ki, boynunda bir əlamət var və yaxud da ki, başqa, yəni boyun fəqrələrinin problemlərində olan başqa bir problemlər müşahidə olunmur, ancaq baş ağrısı ilə əziyyət çəkir. Və uzun müddətli gəzintidən sonra bir müayinə əsnasında ortalığa çıxır ki, bu xəstədə yəni boyun fəqrələrində bir problemlər var. Biz nevropatoloq kimi bəlkə gündə neçə belə bir xəstə ilə rastlaşırıq ki, boyun fəqrələrində olan bir problem tək bir aparıcı simptom kimi yəni baş ağrısı ola bilsin. Yəni baş ağrısı göz problemlərində, yəni göz dibi təzyiq dediyimiz bir hallarda ola bilər ki, baş ağrı müşahidə olunsun. Yəni üzdə olan, üz sininin nevralgiyalarda olan, yəni baş ağrıları olur. Yəni nevritlər tək bir baxırsan ki, ilkin olaraq qulaq dibindən başlayıb üzə verən bir əlamətlər müşahidə olunur xəstələrdə. Yəni ki, bir xəstənin əgər bunlarda sadaladıqca, yəni bayaq birinci öncə qeyd etdiyim kimi 40-a qədər bir xəstəliyin tək aparıcı simptomu ola bilər. Bu üzümü tutub valideynlərə və özünün müəyyən bir həddə çatmış insanlara bunu demək istəyirəm ki,
başınız ağrıyırsa, siz yəni apteklərə müraciət edib, yəni ağrı kəsici alıb o baş ağrısının yəni klinikasını itirməyin. Yəni doğrudur, hər bir kəsin başı ağrıya bilər. Ancaq qeyd etdiyim kimi həftədə 2 dəfədən artıq baş ağrıyırsa və bu ağrılar davamlı olursa, mütləq nevropatoloqa müraciət edin. Və nevropatoloqa müraciət etdikdə tək bir başım ağrıyır deyib də dayanmayın. Yəni bu baş ağrısını nə müşayiət edir, hansı əlamətlər buna bunu provokasiya edir ki, üzə çıxsın. Yəni günün hansı vaxtında olmasını, başlanma vaxtını, nə kimi əlamətlər müşahidə olunduğunu, bunu hamısını mütləq nevropatoloqa müraciət etdikdə geniş məlumat verin ki, bu sizin dediyiniz əlamətlərdən ən azı müayinədən öncə bir ümumi bir məxrəc çıxartsın. Mütləq onu vurğulamaq istəyirəm ki, siz apteklərə yaxınlaşıb dərman alıb öz başına müalicələr etməyin. Çünki bu öz başına edilmiş müalicələr baş ağrısı qalıb bir kənarda, sonra sizdə mədə-bağırsaq sistemində qaraciyər problemi kimi bir problemlər yaşamağınıza öz əlinizlə sərəncam vermiş olursunuz. Dəyərli izləyicilər, hər bir kəsdə baş ağrı ola bilər. Yəni ki, bir yorulduq, bir gərginlik oldu, yəni günün altında gəzdiyi ac olduq, yəni ki, bu hallarda baş ağrısı ağrıya bilər. Amma ki, xüsusilə gecə vaxtında olan kəskin baş ağrılarının olması, yəni sanki xəstələr belə təzahür etmək istəyirlər ki, gecənin bir vaxtı elə bir başıma nəsə bir bıçaq sancıldı kimi bir əlamət ağrı başlayır və bu ağrılara müəyyən bir saniyələr deyim, dəqiqələr keçdikdən sonra ürək bulanma, qusma müşahidə olunursa, mütləq təcili sürətdə nevropatoloqa müraciət edin. Bilin ki, burada artıq beyin qan dövranı pozuntusundan söhbət gedir.